Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidməti tərəfindən tarixi mədəni abidələrin vəziyyəti ilə tanış olmaq məqsədi ilə Ağdam şəhərinə media tur təşkil edilib. Səfər çərçivəsində jurnalistlər Qarabağ xanı Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksini ziyarət edərək, ermənilərin işğal müddətində törətdiyi vandallıqların şahidi olublar. Bildirilib ki, Pənahəli xanın, İbrahim xanın, Mehdiqulu xanın türbələri, xan qızı Xurşudbanı Natəvanın məzarı erməni işğalçıları tərəfindən dağıdılıb. Ermənilər digər tarixi mədəni abidələrə qarşı olduğu kimi Pənahəli xanın imarətini də təhqir edərək buradan tövlə kimi istifadə ediblər. Qarabağ xan nəslinin bir çox nümayəndələrinin dəfn edildiyi imarət qəbirstanlığı da dağıdılıb. Kompleksin ərazisindəki mədəni tarixi abidələrin bir neçəsi oğurlanıb. Məqsədimiz odur ki, Azərbaycan ictimaiyyəti, media mənsubları mümkün qədər bu tarixi mədəni irsimizə vurulmuş bu ziyanı görsünlər, bu bədxah qonşularımızın, işğalçıların, varvarların apardıqları bu siyasəti, nəticələrini, bu vəhşiliklərin təzahürlərinin şahidi olsunlar, bu tarixdə öz əksini tapsın və sözsüz ki, bundan sonraki mərhələdə burada müvafiq bu dəymiş zərərin qiymətləndirilməsi gedəcək, gedir artıq bu iş. Ondan sonra da sözsüz ki, Cənab Prezidentin tapşırığı ilə burada bütün bu mədəni tarixi irsimizin bərpası, onun restavrasiyası, gələcək nəsillər üçün qorunub saxlanılması ilə bağlı bütün zəruri tapşırıqlar verilib və zəruri tədbirlər həyata keçiriləcəkdir. Ağdam və işğaldan azad olunmuş digər şəhərlərimizi gəzdikcə, burada yaşanan vandalizmi, vəhşiliyi gözlərimizlə gördükcə, həqiqətən də mətbuatda ifadə olunan kimi ruhlar şəhəri, Qafqazın Hirosiması kimi ifadələrin nə qədər yerində olduğunu bir daha dərk eləyirsən. Bu barbarlığın yalnızca Azərbaycan xalqına qarşı deyil, buradakı bütün mədəni irsə, abidələrimizə, dini ibadətgahlarımıza qarşı törədilmiş bu mədəni soyqırımın gözlərinlə insan şahidliyi edildikdə əlbəttə ki, təəssüratlar başqa cür olur. Səfər çərçivəsində Ağdam ərazisindəki Cümə məscidi, Çörək muzeyi, Dram teatrı, Qiyaslı kəndindəki məscid, Şahbulaq qalası və məscidi də ziyarət edilib. Səfərdə media nümayəndələri ilə yanaşı Əqli Mülkiyyət Agentliyi, Azərbaycan Turizm Agentliyi, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi və digər dövlət qurumlarının əməkdaşları, eləcə də arxeoloqlar iştirak edib.